Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Daxili İşlər Nazirliyinin hərbiçisi işğaldan azad edilmiş ərazidə minaya düşüb. Bu barədə Biqaza Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan məlumat verilib. Bildirilib ki, partlayış nəticəsində hərbiçi xəsarət alıb. Xəsarət alan hərbi qulluqçu dərhal xəstəxanaya yerləşdirilib.